Salam, hər vaxtınız xeyir. Yeni TV-nin efirində xoş gördük hər birinizi. Son günlər cəbhədə baş verən proseslər və onun nəticələri barədə danışacağıq. Müdafiə Nazirliyinin məlumatına görə cəbhədə vəziyyət gərgin olaraq qalır, döyüşlər gedir və eyni zamanda vətən müharibəsi diplomatiya sahəsində necə aparılır, bunu müzakirə edəcəyik. Milli Məclisin deputatları Sevinç Hüseynova və Elman Nəsirov qonağımızdır. Salam, hər birinizi xoş gördük studiyamızda. Xoş gördük. Əvvəlcə hər ikinizi yeni qələbə münasibəti ilə təbrik edirəm. Məlum olduğu kimi, ötən gün dövlət başçısı yenə bir sıra yaşayış məntəqələrimizin azad olunması ilə bağlı xəbəri açıqladı. Sevinç xanım, elə sizdən başlayaq. Sentyabrın 27-si Azərbaycan vətən müharibəsi başlayandan Azərbaycan dostunu, düşməni, bu məsələyə laqeyd qalanları və eləcə də digərlərini yaxşı tanıdı və eyni zamanda biz müəyyən mənada bəzi dövlətlərin təzyiqləri ilə, hədələri ilə, təhdidləri ilə üz-üzə qaldıq, amma bu bizim haqq işimiz olduğu üçün biz buna sinə gərməyə bacardıq. Dövlət başçısı da bunu hər dəfə belə deyir və diqqətinizi ona çəkmək istəyirəm ki, ATƏT-in Minsk qrupunun həmsədr ölkəsi Fransanın bu müharibə başlayandan mövqeyi hər birimizə məlumdur. Ötən gün isə Xarici İşlər Nazirinin mövqeyinin dəyişməsi ilə bağlı bir açıqlamasını oxuduq. Sizcə Fransanın mövqeyinin dəyişməsi məsələdə artıq neytral olmaq istəyi və cəhdi bunu açıqlaması Azərbaycan diplomatiyasının uğuru kimi qiymətləndirilə bilərmi? Çox sağ olun. Mən də öncə istəyərdim ki, bu yeni uğurlarımız münasibəti ilə Ali Baş Komandan Mehtərəm Cənab İlham Əliyevin rəhbərliyi ilə şanlı ordumuzun yeni uğurlar münasibəti ilə sizləri, izləyicilərimi və ümumiyyətcə xalqımızı təbrik edəm. Çünki bu xalqımızın bu 10 illiklər ərzində həsrətini çəkdiyi bir niskindir və hər kəs bunu arzuluyurdu və ki, işğal altında olan torpaqlarına qovuşsun. Və ümumiyyətcə belə götürəndə, əgər biraz da qabağa getsək, Azərbaycan tarixini, bir tarixçi kimi mən onu vurgulamaya bilməzəm. 200 il ərzində Azərbaycan xalqı, belə deyək, torpaqlarını itirə-itirə gəlibdir. Bir hissəsi parçalanıb xalqa, bu xalqa və nəhayət ki, bu son 30 il ərzində biz son dəfə işğal altına erməni xunta rejimi tərəfindən tutulmuş işğal altında olan torpaqlarımızın artıq başlamışıq, belə deyək də, onların təxribatına cavab olaraq əks hücum əməliyyatlarımızla təmizləməyə, işğalda olan torpaqlarımızı azad etməyə və bugünkü gün Azərbaycan xalqının hər bir nümayəndəsi daimi, belə deyək də, diqqəti televiziyada, internet resurslarındadır ki, bu proses necə gedəcəkdir və biz nəhayət ki, öz həsrətimizlə nə zaman qovuşacaq. Və bu 30 il ərzində Azərbaycan dövləti çox gücləndi. Əgər atəşkəs əldə olundu, atəşkəsdən sonra bütün müstəvilərdə, istər hərbi, istər diplomatiya, istərsə də informasiya məkanında Azərbaycan Respublikasını çox böyük göstəricilər əldə etmişdi. Ölkə prezidenti cənab İlham Əliyevin də rəhbərliyi ilə biz bunu artıq bu günlərdə, belə deyək də, artıq bu vətən müharibəsinin 19-cu gününü biz yaşayırıq və bu 19 gün ərzində biz mərhələ-mərhələ bunun hamısının şahidi olaraq görürük. Və yaxud çox düzgün qeyd etdiniz ki, müharibənin, belə deyək də, bu 19 günün ilk günlərində biz ilk növbədə hər zaman olduğu kimi Türkiyəni bir mənalı olaraq Azərbaycanın yanında olmağını gördük. Onun dostluğunu hiss etdik. Ancaq ki, neytral olan ölkələr də var idi, dostluğunu bildən ölkələr də var idi. Pakistan idi, dostluğunu bildirdi. Əfqanistan, Ukrayna, bəli, bunlar bildirdilər. Ancaq elə ölkələr də var idi ki, müəyyəni neytral pozisiya tutdu, ancaq və
Bəziləri də əksinə, bayaq elə qeyd etdiyiniz qərəzli kimi, münasibət qərəzli münasibət və Macron istər telefon zəhlərinlə, istər birbaşa bunun açıqlamalarında qeyd edirdi ki, yəni ki, Dağlar Qarabağı bunlar müdafiə edəcəklər və Azərbaycan tez bir zamanda atəşkəsə riayət etməli. Halbuki atəşkəsi biz pozmamışdıq. Atəşkəsi pozan tərəf Ermənistan idi. Ancaq nədənsə bunu bizə deyirdilər. Bu da sözsüz ki, erməni və erməni pərəst qüvvələrin, onlara dəstək verən qurumların verdiyi fake xəbərlər, düzgün dezinformasiyalar və bu 19 gün ərzində artıq o ölkədə başa düşdü ki, haq yoluna gəlib haq yoluna gəlməklə yanaşı, bu həm də informasiya sahəsində aparılan Azərbaycanın üstünlüyüdür ki, ondan ibarətdir ki, həm diplomatiyasında, həm də informasiya müharibəsində, informasiya məkanında da internet vasitəsilə o video süjetlər tapıldı, onlar göründü. Bunlar bizi birinci günahlandırırdılar ki, yer gəlsək, ştumul, Türkiyədən bizdə buzdular var, Suriyadan gələn, Türkiyə vasitəsilə, ancaq Bayvik deyirlər də, Rus mətbuatında da belə verirdilər də. Ştumul, onlar oradan buraya gəl, Azərbaycan onların qüvvəsinə istifadə edirlər. İkinci fey xəbərləri o oldu ki, Türkiyənin təyyarəsi Ermənistanı təyyarəsini vurub. Vurubdu. Bu fey xəbər gəldi. Ancaq bunların heç birini sorunum subuta çatdıra bilmədilər. Və dünən də artıq müəyyən deputatların müraciətinə cavab olaraq, rəsmi olaraq artıq Xarici İşlər Nazirliyi, Xarici İşlər Naziri rəsmi mövqelərini bildirdilər ki, Fransa bu məsələdə neytral mövqə səfgiləməlidir, yoxsa bu öz mandatını, çünki bu onun mandatına ziddir. Bəli. Və bu sözsüz ki, artıq diplomatiya sahəsində də Azərbaycanın bir uğuru kimi sözsüz ki, qeydə alınmalıdır, tanınmalıdır, belə deyək də. Elman müəllim, əvvəlcə Fransanın mövqeyi tam başqaydı, Sevinç xanım qeyd elədi və bir neçə gün keçdi, artıq dünən mövqe dəyişildi və dünən Fransa artıq anladı ki, onun mandatı var və bu əvvəlki bəyanatlar onun mandatına ziddir. Sizcə, bax, o günlərdə, həmin günlərdə Fransanın mövqeyinə dəyişiklik nə ilə bağlıdır? Maraqlı sual verirsiniz, Ayşe xanım, amma istəyirəm ki, mən də hörmətli həmkarımın o fikirlərinə dəstək olaraq qeyd edeyim ki, bəli, bu günləri bizim ordumuz tarix yazır. Ali Başkomandan rəhbərliyi altında qarşısına qoyulan o müqəddəs vəzifəni, torpaqlarımızın işğaldan azad olunması vəzifəsini ləyaqətlə, şərəflə yerinə yetirir və biz də xoşbəxtik ki, bütün bu anları biz görürük, yaşayırıq, biz şahidlərik, xalqımız təbrik edirik. Və eyni zamanda onu söyləyim ki, yəqin ki, Ali Başkomandan Cənab İlham Əliyevin bu sözlərini hər birimiz çox yaxşı xatırlayırıq. Dəfələrlə çıxışlarında söyləyib ki, Azərbaycan öz tarixində indiki qədər heç bir zaman güclü olmayıb. Düzdür? Bəli. Cənab Prezident başqa bir nitqində söyləyib ki, Azərbaycan ordusu dünyanın ən güclü 50 ordusu sırasında yer alıb. Düzdür? Bu da Cənab Prezidentin sözləridir. Eyni zamanda biz onun da şahidiyik ki, Ermənistan tərəfi tez-tez sosial şəbəkələrdə deyirlər ki, bu qədər güclüsünüz, bu qədər güclü ordunuz var, bəs göstərin də o gözünüzü. Bax, bu günləri Azərbaycan ordusu döyüş meydanında göstərir. O qələbələrimizi əldə edirik. Eyni zamanda, onu da qeyd edeyim ki, yenə də Cənab Prezident bu günlər təkcə sərkərdə olaraq döyüş meydanında deyil, eyni zamanda diplomatik cəbhədə çox möhtəşəm addımlar atır. Dünyanın ən nəhəng kütləvi informasiya vasitələrinə, Əl Cəziriyyə, Əl Ərəbiyyə, Rusiyanın kanallar, Rusiyanın birinci kanallar, ondan sonra Türk Xəbərə, Xəbər Qlobal, sonra bu günləri eyni zamanda dünənləri Fransa 24 kanalına, indi hər gün yeni yer, bugün NTV kanalına artıq müsahibələr verib. Yəni, onların sayhəddini artıq çoxdur. Onlar dünyanın ən nəhəng televiziya kanallarıdır və geniş milyonlarla dinləyicisi, tamaşaçısı var. Yəni, bu sahədə də çox böyük iş gedir və birbaşa sualınıza keçirəm indi. Fransanın mövqeyində baş verən dəyişikliklərlə bağlı. Əvvəla onu qeyd edeyim ki, beynəlxalq münasibətlər tarixi göstərir ki,
Dövlətlər adətən 3 kateqoriya bölünürlər. Birincisi, deməli, oxşar vəziyyətlərdə dövləti müdafiə edənlər, yəni müttəfiqləri. İkincisi, neytral dövlətlər, üçüncüsü, düşmən dövlətlər. Və bu vəziyyətdə biz nəyin şahidiyik? Onun şahidiyik ki, bir sıra dövlətlər, konkret Fransanın üzərinə gəlsək, münaqişənin başlandığı ilkin mərhələdə və elə son günlərə qədər də onun rəhbəri timsalında, prezident timsalında özünün, ölkəsinin daha doğrusu götürdüyü o vasitəçilik missiyasına daban-dabana zidd olan addımlar atırdı. Beynəlxalq aləmdə vasitəçilik institutunun bir sıra parametrlərinə səciyyələnir. Birincisi, vasitəçi olmalıdır obyektiv, vasitəçi olmalıdır tərəfsiz, vasitəçi ilk növbədə qərəzsiz olmalıdır və vasitəçi neytral olmalıdır. İndi baxın Fransanın davranışına. Fransa prezidenti açıq şəkildə Ermənistanın dəstəklədiyini bildirir. Tez-tez Ermənistan başnaziri ilə telefon danışıqları. Hətta Ermənistan başnaziri Paşinyan belə bir anons da vermişdi, absurd bir anons vermişdi ki, yaxın günlərdə Fransa tərəfindən qondarma rejimin tanınmasını gözləyirlər. Hətta dünən sözünüzə qüvvət, erməni lobisinin o təsir altında olan bir neçə deputat da bununla bağlı təklif irəli sürmüşdürlər. Bəli, bəli. Amma biz nəyin şahidiyik? Deməli, birincisi Azərbaycan işi haqq işidir. İkincisi, məşhur bir ifadə var, dedik, qalibləri mühakimə etmirlər. Biz döyüş səhifəsindən qalib gəlirik, gücümüzü göstəririk, diplomatik meydanda, müstəvidə çox ciddi adımlar atırıq, beynəlxalq ictimai fikri məlumatlandırırıq, dövlət başçısı əsasən bu işlərin 99% ən böyükü özü həyata keçirir. Təbii ki, müvafiq qurumlar da, Xarici İşlər Naziri də, xüsusilə Hikmət Məmin fəaliyyətini yüksək qiymətləndirir ki, o da çox böyük fəaliyyət göstərir. Və belə olan vəziyyətdə biz nəyin şahidi olduq? Onun şahidi olduq ki, Fransa prezidenti Macron bir neçə dəfə Azərbaycan prezidentinə danışıb və dünənləri Cənab İlham Əliyevin Fransa 24 kanalında müsahibəsindən söylədi ki, Fransa prezidenti son telefon danışığında çox müsbət tonda danışıb. Bu da bizi qane eləyib. Bizi onun cavabları bizi qane eləyib və bizim mövqeyimizi müdafiə edən bir mövqe ortaya qoyub. Yəni, bizim haqlı olduğumuzu və bizim yaşayış məskənlərimizin atəşə tutulması, Ermənistanın atəşəsi pozması və s. məsələlər ki, ona çatılır və bizim mövqeyi müdafiə edib. Və təsadüfi deyildir ki, ölkə rəhbərinin bu mövqeyinin ardınca Fransanın Xarici İşlər Naziri, Ermənistan, müxtəlif o erməni lobbi təşkilatlarının, deputatlarının, erməni pərəz deputatlarının müraciətlərini rədd etdi həmin müraciətdə. Əksin təpan əsas tez o idi ki, Fransa deməli Ermənistanı dəstəkləsin və dövlət səviyyəsində bunu etsin. Və artıq Fransanın Xarici İşlər Naziri səviyyəsində bu mövqeydə imtina edildi və səbəb də vahid idi. Səbəb də oldu ki, Fransa həmsədr dövlətdir. Biz milli səviyyədə mövqeyi bildirə bilərdik, əgər biz həmsədr dövlət olmasaydıq. Yəni, bütün bunlar hamısı gözümüzün qarşısında baş verən reallıqlardır. Cəbhədən isə şad xəbərlər gəlməkdədir. Biz tamamilə haqlısınız. Hər gün biz elə səhər oyanan kimi də, axşam gecə yatanda da birinci ağlımıza gələn olur ki, Ali Baş Komandan görsən tweetində hansı qələbəmizdən xəbər verəcək. Oktyabrın 4-də, oktyabrın 9-da eyni zamanda dünənləri bizi sevindirdi və biz yeni şad xəbərlər gözləyirik. Və deyəndə ki, demək olar ki, hər gün biz yeni bir kənd, yeni bir şəhər azad edirik. Və yaxud da ki, biz onu tam nəzarətə alırıq, biz oraya girməsək belə artıq bizim nəzarətimizdədir və bir neçə müddət sonra biz bunu bəyan edirik, taktiki səbəblərdən çıxış edərək. Bunlar hamısı bugün cəmiyyətimizdə bilirsiniz, elə böyük ruh yüksəliyinə səbəb olub ki, inanın ki, vətənpərvərlik hissi heç bir zaman bu nöqtəyə, bu səviyyəyə gəlib çatmayıb. Və ən maraqlı cəhət odur ki, bunu inanın ki, bunu müxalifət partiyaların nümayəndələri, biz Yeni Azərbaycan Partiyasını təmsil edirik və bu təxminən 750 min, 760 mindən çoxdur, düzdür. Biz hər birimiz deyirik ki, biz Cənab Prezidentin əsgərləriyik. Amma maraqlıdır ki, bu günlər ümummilli məsələ ki, ortadadır. Siyasi partiya rəhbərləri bu günlər deyirlər ki, biz Cənab Prezidentin Ali Baş Komandanın əsgərləriyik. Hesab edirəm ki, burada eyni zamanda o çox partiyalı sistemin formalaşması, ölkəmizdə yeni siyasi konfigurasiyanın formalaşması, prezident administrasiyasında yeni şöbənin yaradılması, hörmətli ədalət məlumat şöbəyə rəhbərlik etməsi və partiyalarla intensiv görüşləri, onların problemlərinin həlli və cəmiyyətdə
konsolidasiyanın əmələ gəlməsinə gətirib çıxarıb. Bunlar çox uğurlu addımlardır. Bak, bütün atılmış, öncədən atılmış bu uğurlu addımların bir gün biz bəhrəsini görürük. Bir də bu məsələdə bir söz var. Bir, əgər mövzu vətəndirsə, gerisi təfərrüatdır. Yəni ona görə də hamımız Azərbaycan uğrunda birləşmişik. Ayşə xanım, mən bir dənə əlavə eləmək istəyərdim ki, Elman müəllim çox gözəl bir məqamı toxundu ki, bugünkü gün heç zaman olmadığı kimi xalqımız bir yerdədir, bir yerdə həmrəyi, ordu, xalq, xalq, iqtidar, birliyi. Və bu anda belə tarixin deyirik, şanlı səhifələri yazılır. Mən belə daşa düşürəm, tək bugünkü günlərdə biz tarixin şanlı səhifələrinin yazılması yox. Həmçində elə bil ki, tarix yaradılır. Bəli, Azərbaycan xalqının milli həmrəylik tarixi belə yaranır ki, çünki çox düzgün qeyd elədi Elman müəllim ki, bugünkü gün bütün bu müxalif partiyaların hamısını bir yerdə bəyanatla çıxış etməyin və bir neçə əksər partiyaların belə rəhbərləri bunu özləri dilə belə gətirirlər ki, bugün biz artıq hansısa da partiyanın sədri deyil, adi bir vətəndaş kimi biz qatılırıq bu məsələyə. Biz siyasi fəaliyyətimizi bəlkə bugünkü gündən belə dayandırırıq. Bunun hamısı birbaşa, yenə də gəlir ona ki, ölkə prezidentinin apardığı siyasət, onun apardığı islahatlar. 18-ci ildən başlayan yeni mərhələ, həm iqtisadi, həm siyasi, həm də sosial sahədə aparılan islahatların və yeni konfigurasiyaların yaradılması məhz buna zəmin yaradır. Düşünürəm ki, elə dövlət başçısında həm də güclü eləyən budur ki, o bilir ki, arxayındakı Azərbaycan xalqı onun yanındadır. Tamamilə doğrudur. Deməli, Ayşə xanım, Sevinç xanım, bax, belə insanların ünsiyyət zamanı biz nəyin şahidiyik? Söyləyirlər ki, Azərbaycan prezidentinin dünya səviyyəli siyasətçi olduğunu biz çoxdan bilirik. Azərbaycan prezidentinin mahir diplomat olduğunu biz əla bilirik. Bu bizim üçün sirr deyil. Amma söyləyirlər ki, bugün Azərbaycan prezidentini yeni ampluada biz kəşf etdik. Yeni amplua nədir? Azərbaycan prezidenti sərkərdə olaraq, ali baş komandan olaraq, bu böyük nailiyyətləri, tarixi nailiyyətləri Azərbaycanın dəstliklərinə düşəcək, yüz illər, min illər gedəcək, gələcək nəsillər bu dövrü oxuyanda, öyrənəndə fəxarət hissi keçirəcəklər ki, o zamanları Azərbaycan ordusu tarix yazıb, o zamanları Azərbaycan ordusunun sərkərdəsi İlham Əliyev tarix yazıb, Azərbaycan xalqımız necə böyük mütəşəkkillik nümayiş etdirib. Bunlar sözün həqiqi mənasında unudulmaz anlardır. Bunlar o, necə deyərlər, o məşhur ifadə var, bir qızıl hərflər yazılan bir tarixdir. Və bizdən nə yaxşı ki, biz bəxtəvər insanlarıq ki, bu dövrün, bu tarixi yaşayırıq, biz müzakirə aparırıq və biz onu kitablardan oxumuruq. Bu tarixin, şərəfli tarixin yazılması prosesini gözümüzlə görür və çalışırıq ki, balaca da olsa biz də öz tövbəmizi verək. Ancaq bir məsələndir bu yerdə elə bir ki, qeyd eləmək istəyirəm. Düzdür, bu günlər elə günlərdir ki, hisslər də qarışıb, daha çox elə bir ki, emosiyaların qarşısını belə ala bilmişlər. Çünki illərin həsrətidir bu. Ancaq biz nə qədər dözümlə bu günləri gözlədik. Hər zaman sülhə sadiqliyimizi, bugünkü gündə biz sülhə sadiqliyimizi nümayiş etdiririk, göstəririk. Ancaq bunun hamısı nədən irəli gəlirdi? Düzdür, Azərbaycan xalqı heç bir zaman işğalı ilə razılaşmırdı və hər zaman onun irəyindən keçirdi ki, bu torpaqları azad eləmək. Ancaq ki, Azərbaycan xalqının ölkə prezidentinə olan inamı, etimadı ondan ibarət idi ki, xalq bilir, hər zaman da onu qeyd edirdik, ölkə prezidenti bilir nə vaxt, nəyi edəcək və necə edəcək. Çox yaxşı bir məqama toxundur. Nə zaman da edəcək. Ona görə yalnız bu xalqımızın hər zaman bu qarşısını alırdı, belə deyək də. Bu qarşısını almaq yox, sadəcə olaraq bu onlara gözüm verirdi ki, bu işğalla müvəqqəti də olsa biz dözməliyik. Çünki Ali Baş Komandan deyir, hər hansı yolla da olsa biz torpaqlarımıza qayıdacaq. Sil yolunla və yaxud hərbi yolunla. Ancaq bugünkü gün bizi yalnız təxribatlar buna gətirdi, çıxartdı. Elman əmin, siz bir qədər öncə belə bir fikir işlətdiniz ki, daha doğrusu bu artıq bir reallıqdır ki, Ermənistan ciddi cəhdlə çalışır ki, Dağlıq Qarabağa müstəqillik verilsin və dövlətlər bunu tutulsun. Yəqin ki, izlədiniz, Habertürk-ə müsahibə verən zaman jurnalist də bu məsələyə toxundu və dövlət başçısı belə bir ifadə işlətdi ki, mən bunun olacağına inanmıram, amma hansısa ölkə bu separatçı rejimi tanıyarsa heç
bu məsələnin üzərindən bir saat keçməmiş bütün diplomatik əlaqələr kəsiləcək. Sizcə, hansısa ölkə Azərbaycanla diplomatik əlaqələrin kəsilməsini gözə ala bilərmi? Əvvəl onu qeyd edeyim ki, bəli, Cənab Prezident bu məsələdə çox qətiyyətli və prinsipal mövqeyini ortaya qoydu. Yəni, artıq dövlətlər bu halda Azərbaycan hansı addım atacaq sualı qarşısında qalmayıb. Cavab bəllidir və çox prinsipal şəkildə onu irəli sürüb. Amma bir şey də sizə söyleyeyim. Əgər hələ bugünə qədər işğalçı Ermənistan dövləti öz yaratdığı bu oyuncaq rejimin müstəqilliyini tanımayıbsa, belə olan vəziyyətdə 3-cü, 4-cü, 5-ci bir dövlətin bu addım atacağı inandırıcı deyil. Hesab edirəm ki, həmin dövlətin bəlkə də tarixində atacağı ən axmaq, ən deməli, səhv bir addım olardı. Özünün dövlətli maralının ziddinə olan bir addım olardı. İkincisi də ki, məsələ çox sadədir. O addım atacaq dövlət belə sırf ki, özü özünün siyasi iradəsinin əksinə getdi. Niyə? Çünki bu günləri Birləşmiş Millətlər Təşkilatında bilirsiniz ki, 193 ölkə təmsil olunur. Ermənistan çıxmaq şərti ilə qalır 192 dövlət və bu dövlətlərdən hər biri Azərbaycan ərazi bütövlüyünü tanıyıb. Və eyni zamanda bu tanımağını təkcə sözlü ifadə eləməyib, 4 qətnamə, BMT-nin 4 qətnaməsini ifadə eləyib. Yəni, bugün hansı bir dövlət deyə bilər ki, o Azərbaycanın bu qondarma rejimi müstəqilliyini tanıyır, necə bunu deyə bilər ki, öz imzası ilə təsdiqləyir ki, Azərbaycanın işğal olunmuş ərazilərindən ermənilər dərhal tamamilə və qeyri-şərti çıxarmalıdır. Yəni, özünü mü inkar eləyəcək? İkincisi, bilirsiniz, bu günləri torpağımızın işğal altında olması bu beynəlxalq aləmdə tanınmış bir reallıqdır. Və dünya bu günləri siyasi iradə ortaya qoymalıdır ki, Ermənistan BMT Təhlükəsizlik Şurasının qətnamələrini icra etsin. Yeri gəlmişkən, BMT-nin bilirsiniz də bir 111 maddəsi var nizamnaməsində. Həmin nizamnamənin vaxtınız olanda, xahiş edirəm, siz də bir baxın, 5-ci fəslinin 25-ci maddəsində. 5-ci fəslin 25-ci maddə. Yazılıb ki, deməli, BMT Təhlükəsizlik Şurasının qəbul etdiyi qətnamələrin icrası icbaridir, məcburidir. Ona dövlətlər tabi olmalıdır və yerinə yetirməlidir. Bəs 30 ildir niyə yerinə yetirilmədi? İndi mən də ona görə deyirəm ki, indi bugün dövlətlər, indiki reallıqda, Ermənistana demədirlər ki, sən bu 4 qətnaməni icra elə, yerinə yetir, 25-ci maddə onun qarşısında qoyulmalıdır. İcra etməyəndə bu halda dünya dövlətlərinin davranış mexanizmi var. O necədir? Yenə də BMT-yə istinad edəcək, çünki o dünyanın ən böyük beynəlxalq universal təşkilatdır və BMT-dən bütün ölkələr üzvdürlər, bütün dövlətlər üzvdür, o baxımdan universaldır. Elə dövlətlər bir təşkilatda var, başqasında yoxdur, amma BMT elə universal təşkilatdır ki, orada hamı üzvdür və nizamnaməsini qəbul edibsə öhdəlik götürüb. Nizamnamənin baxın 41-ci maddəsinə. 41-ci maddədə yazıb ki, beynəlxalq sülhə və təhlükəsizliyə təhlükə yaradan dövlətlərə qarşı sanksiyalar rejimi tətbiq olunur və ilk növbədə iqtisadi sanksiyalardan söhbət gedir. Əgər iqtisadi sanksiyalar effekt verməyəcək təqdirdə isə keçir 42-ci maddə. 7-ci fəsil BMT nizamnaməsinin 7-ci fəsil 42-ci maddə. Həmin maddəyə görə artıq BMT Təhlükəsizlik Şurası güc tətbiqi ilə bağlı qərar qəbul edir. Sülh məramlı qüvvələr yaradır və güc tətbiqi reallaşdırılır. Sanksiyalara gəldikdə isə mən məlumat üçün deyim ki, hal-hazırda BMT Təhlükəsizlik Şurası 14 sanksiyalar rejimi tətbiq edib, 14 dövlətə münasibətdə və bu 15-ci Ermənistan ola bilər. Özünüzə fikir verin, hansı hallarda sanksiyalar tətbiq edib? Bu əsasən 3 kateqoriyaya aiddir. Birincisi, əgər dövlət münaqişənin, konfliktin dinc yolla həll olmasına buxov yaradır, mani olursa həmin dövlətə qarşı sanksiyalar. İkincisi, əgər dövlət kütləvi qırğın silahını yayılsa ona qarşı sanksiyalar. Üçüncüsü isə, əgər dövlət beynəlxalq terrorizmi himayə və müdafiə edirsə ona qarşı sanksiyalar. Deməli, fikir verirsiniz, birinci hal. Siyasi tənzimlənmə, münaqişənin siyasi tənzimlənməsində Ermənistan mane olur və tam sanksiyalar altına düşə biləcək dövlətdir. Söhbət iqtisadi sanksiyalardan, ticarət sanksiyalarından, maliyyə sanksiyalarından, fərdi şəxslərə olan sanksiyalardan, sonra silah embargası kimi məsələləri özündə itibə eləyə bilər. Amma bugünə kimi edilməyib. Bu günləri Azərbaycan dövləti faktiki olaraq BMT Təhlükəsizlik Şurasının qəbul etdiyi 4 qətnaməni icra eləyir. Yəni, onun icra olunmasını təmin edir, halbuki bu bizim işimiz deyildi. Onu BMT özü təmin etməli idi. Bunu icra edir, status quo vəziyyətini həmsədirlər təmin etməli idilər. Status quo-nun ləğvini, status quo-nun dəyişdirilməsini onlar təmin etməli idilər. Azərbaycan dövləti bunu həyata keçirir, ordumuz bunu edir. Və eyni zamanda
Bugün ordumuz təmas xəttini aradan götürüb. Bəli, dövlət başlı deyil. Bəli, cənab prezident qeyd etdi ki, yoxdur artıq təmas xəttidir. Bunu kim eləyib? Bunu Azərbaycan dövləti eləyib. Ona görə də nə qədər düşünülmüş, nə qədər ağıllı bir siyasət oldu ki, müasir dünyamızda hüququn işləmədiyi reallığından çıxış eləyərək güc faktoruna önəm verildi və bu günləri Azərbaycan bilirsiniz ki, büdcəsində ən böyük birinci yerdə dayanır hərbi büdcə və 2020-ci ilin məlumatını sizə deyirəm, bizim büdcəmizdə hərbi hissəsi onun təxminən 1,9 və ya 2 milyarda yaxın təşkil edir. Müqayisə üçün işğalçı Ermənistanda 650 milyondur. Müqayisə üçün 1995-ci ilə 2020-ci ilə qədər Azərbaycan hərbi büdcəyə 30 milyard dollardan çox vəsait ayırıb. Yenə də müqayisə üçün Ermənistan cəmisi 6,5 milyard dollar ayırıb. Bax, bütün bu nəticələr bugün özünü göstərməli idi və göstərirdi. Sevinç xan, bugün düşmən məğlubiyyətini qəbul edə bilmir və biz hər gün sosial şəbəkələrdə onların ayaqlarının döyüş meydanında bir-birlərini necə zəncirlənməsi videolarını görürük. Hətta bugün bir qədər öncə separatçı rejimin rəhbəri belə bir informasiya açıqladı ki, Qarabağda Qarabağda döyüşənlərin başqa yerə, başqa əraziyə getməyə qadağandır. Yəni bunlar özləri şüurlu şəkildə başqa yerə əskərlərinin, belə deyim, işğalçı ordunun getməyinə artıq qadağa qoyublar və erməni əskərlərinin biz videolarını hər gün izləyirik. Və məğlubiyyəti ilə barışmaq istəməyən düşmən Azərbaycanın hərbi hədəfləri ilə artıq müqavimət göstərə bilmir. Onlara mülki əhalisini, dinc əhalisini atəşə tutur. Biz Gəncə, Mingəçevir hadisələrində bunu gördük. Bir qədər öncə məlumat yayıldı Tərtərdə, qəbirstanlıqda, bəli, yenidən 3 nəfər öldü, 3 nəfər isə yaralandı ağır dərəcədə. Nədir düşmən bununla nə demək istəyir, nə eləmək istəyir? Ümumiyyətlə elə düşmənin belə deyək də, elə taktikası bundan ibarət olmuşdu və təxribata da onlar əl atanda tək sərhəd boyu yox, sözsüz ki, sərhəd boyu hər bir yerdə bunu, hədəfləri hər zaman mülki vətəndaşlarımız olmuş, mülki obyektlərimiz olub. Bu həm sərhəd boyu oldu, həm də sərhəddən çox-çox uzağa. Onlar atdılar Xızıya, atdılar Mingəçevirə, yəni Abşerona atdılar. Yəni ki, bunlar bununla onlar istəyirdilər ki, Azərbaycanda, ölkəmizdə vətəndaşlar arasında, mülki insanlar arasında panika yaratsınlar. Halbuki bunlar əksini özlərində tapdılar. Bugünkü gün onların əhalisi özü panika içindədir və böhran. Onsuz da ki, təxribata başlamamışdan öncə Ermənistanın vəziyyəti çox acınacaqlıydılar. Onlar uçurum üstündə idilər. Bir halda ki, bunların demografiyası 90-cı illə müqayisədə 16% aşağı enir. Bugünkü gün Beynəlxalq Valyuta Fondunun qənaətinə görə, yəni 2019-cu ilin sonuncu ilin sonunda olan rəqəmlərinə görə ən belə deyək də pis vəziyyətdədir. Belə ki, adam başına dövlət xarici borcu onlarda adam başına 1900 dollardır bir nəfərə olanda bunların borcu. İkinci bir tərəfdən əgər 90-cı illə bəxt edib 16% elir. Bugünkü gün Ermənistan əhalisinin tamı belə 2,9 milyondursa da Azərbaycanın müstəqillik illəri ərzində bizim əhalimiz 3 milyon artıbdır. Yəni bizdə demoqrafik belə göstəricilər, iqtisadi göstəricimiz öz yerində, hərbi gör. Ancaq bunlar sanki bunun heç birini görmürdülər və təxribatla bir də istəyirdilər ki, insanlar arasında təlaş yaratsınlar, ancaq bunu edə bilmədilər. Təbii ki, bunlar bilmirdilər ki, Azərbaycan xalqı heç bir zaman, yəni ki, onların belə təbliğat maşını da buna hədəflənmişdi ki, illər keçəcək, Azərbaycanda yeni nəsil böyüyəcək. Və bu, bəli, bu, onlar onu fikirləşmirdilər. Onlar tam əksini düşünürdülər. Onlar düşünürdü ki, gənc nəsil Qarabağda anadan olmayan, işğal olunmuş ərazilərdə anadan olmayan və bu torpaqları görməyən gənclik heç zaman oraya getməyi istəməyəcək. Hətta belə bir video, bunlar şəkil yayılmışdı ki, ana qucağında oradan çıxanlar, uşaqlar tank belində geri qayıtdılar. Bilmirəm, görmüşdünüz sosial şəbəkələrdə belə bir şəkil? Bəli, bəli, bəli. Hətta narla da belə şəkillər çəkdirilmişdi. Və həmin o
belə deyək də, əskərin evladı o kadrlara baxarkən nə qədər kövrəlib ağlayırdı. Yəni ki, bu hətta artıq onun evladına o istək, o vətən sevgisi keçibdir də. Bu, yəni ki, bu genetika ilə qandan olan bir şeydir ki, Azərbaycan xalqını heç zaman unutdura bilməzlər və bunların sözsüz ki, bu hədəfləri, belə deyək də, boşa keçdi, boşa da keçmədi. Mən deyərdim, əksinə özlərinə qayıtdı və bugünkü gün bəli, ölkə prezidentinin də Azərbaycan xalqına müraciəti və hər zaman belə deyək də, bu bəyək Elman müəllim çox düzgün vurğuladı və qeyd elədi ki, artıq bir ondan artıq xəbər kanallarına ölkə prezidenti baxmayaraq ki, belə bir gərgin qrafiki var, daim bugün də MTV kanalı daim informasiyaları, vəziyyətlə bağlı informasiyaları ötürərkən o eyni zamanda elə Ermənistan xalqına da müraciət edir ki, siz evladlarınızı bu müharibəyə göndərməyin. Çünki bu müharibədə çünki onlar öz torpağında deyillər. Siz öz torpağınızda deyilsiniz və biz özümüzü müdafiə etmək üçün atırıq. Və sizin evladlarınız gedib ona püşkünə düşə bilərlər. Siz evladlarınızı itirə bilərsiniz. Bizim gənclər bilir nəyə görə. Bizim hərbiçilər bilir nəyə görə gedirlər. Çünki onların bu müqəddəs əmalıdır. Haqq sözünü, haqq işini müdafiə eləməlidir və öz xalqını qovuşdurmalıdır. Ancaq onların gəncləri digər xalqın onlara məxsus olmayan torpaqları uğrunda özü də mənasız, belə deyək. Mənasız bir döyüşə qapanırlar. Artıq siz dediyiniz o vəziyyət ki, yoxdur. Cənab Prezidentin müraciətində də bu siz sadaladığınız o vacib məqamlar var. Artıq Ermənistan daxilində əməlli başlı çəkişmələr başlayır. Deməli, bu günləri Paşinyan bütün bu məğlubiyyətlə ittiham olunur. Paşinyan isə ittiham edir ki, sizin satqınçılı siyasətiniz, müxalifətin buna şərait yaradır. Bir-birini didirlər hal-hazırda. Və yeri gəlmişkən onu da deyim ki, bizim Naxçıvan Muxtar Respublikasının Milli Təhlükəsizlik Xidməti, Dövlət Təhlükəsizlik Xidməti çox qiymətli deməli, yazışmalar, elektron yazışmalar ələ keçirir və artıq dərc olunub. Mahiyyəti nədir? Mahiyyəti odur ki, Paşinyan hökumətinin də bir şöbə müdürü, hökumətin administrasiyasının şöbə müdürü Müdafiə Nazirliyinə iki məktub göndərir. Məktubun biri Ermənistan ordusunda, deməli, dedavşinə deyirlər, o məşhur ifadədir. Erməni anası şikayət edir ki, onun oğlunu orada öldürmə həddinə gətirib çıxarıblar və bu geniş yayılmış bir haldır, buna çarə qılsınlar, birinci bu. Amma ikinci isə indiki vəziyyətdə olduqca bizim üçün qiymətli bir informasiyadır. Müdafiə Nazirliyinə, hökumət aparatından göndərilən məktubda yazılır ki, döyüşlərdə, cəbhədə öldürülmüş erməni əskərlərin cəsədləri görürsə aparılır, görürsə. Və orada onların ad familiyaların dəqiqləşdiyindən çox qəliz məsələyə çevrilib. Və söyləyir ki, administrasiya deyir ki, siz deməli, bu məktubda Müdafiə Nazirliyinə məsləhət görünür ki, siz hərbçilərə və insanlara bu haqda məlumat verməyin, dinc əhaliyə, valideynlərinə və hərbçilərə məlumat verməyin, bu ruh düşkünlüyünə səbəb ola bilər, hərbçilərdə xalq isə ayağa qalxa bilər və hər gün, əsas məlumat budur, siz hər gün 100 nəfər ölmüş erməni əskərinin cəsədini İrəvana göndərin, hər gün 100-dən artıq göndərməyin. Və elə hər gün 100 cəsədin göndərilməsi oktyabr ayının 5-ni olan məlumatdır. Bu, 10 gün bundan qabaqki söhbətdir. Görəndə vəziyyətini. Yəni, hər gün 100, yəni ondan dəfələrlə çoxdur, amma 100-dən artıq göndərməyin bu məsələ. İkincisi, öz bəyanatları, məsələn, bu günlərdə Ermənistan parlamenti rəhbəri Ararat Mirzayan əslində özü də bilmədən o şanlı Azərbaycan ordusuna əla bir kompliment edib. İndi nə edib bu? Çıxışında qeyd edib ki, erməni ordusunun 18-20 yaşlı gəncləri möcüzə yaradırlar, ifadə işlədir. Dalıca deyir ki, erməni ordusu dünyada ən güclü ordulardan biridir. Bu ikinci cümləsi. Bunun dalıca Ermənistan Müdafiə Nazirliyinin bəyanatı. Ermənistan Müdafiə Nazirliyi bildirib ki, döyüşlər, ağır döyüşlər gedir və Ermənistan, deməli, silahlı qüvvələri deməli, taktiki geriləmə addımları atırlar, taktiki geriləmə. Taktiki geriləməni diplomatik dildən, necə deyərlər, adi məişət dilinə çevirəndə bizim ordunun qarşısında qaçırlar. Məğlubiyyətlərini belə pərdələməyə çalışırlar. Yəni, taktiki geriləmə nə deməkdir? Bizim qabaq qaçmaq deməkdir. Yəni, bunun mənası olur ki, Mirzayan, Ararat Mirzayan,
parlamentin spikeri komplimenti ondadır ki, əgər dünyanın ən güclü ordularından biri Azərbaycan olsun qarşısında, birincisi niyə qaçıb? Əgər bu qədər güclüdürsə. İkincisi, əgər qaçıqsa, onda Azərbaycan ordusu kimdir? O hansı səviyyədədir? Deməli, dünyanın bir nömrəli elə ordusu Azərbaycan ordusudur, onun məntiqincə. Yeri gəlmiş erməni hərbi ekspertləri Azərbaycan bu hərbi uğurları fonunda artıq yazırlar ki, Azərbaycan ordusu MDB post-sovet məkanında Rusiya ordusundan sonra ikinci yerdədir. Hətta bunu özləri etiraf edirlər. Bunlar hamısı reallıqlardır, reallıqlardır. Və ən əsası odur ki, biz dövlətimizin rəhbərinin mövqeyi belədir ki, biz bu münaqişəni bazı prinsiplər əsasında həll etmək istəyirik. Əlavə qan tökülməsin. Şərtimiz nədir? Şərtimiz odur ki, işğal altındakı ərazilər bizə təhvil verir. Onsuz da biz onu alacaq hərbi yolunu. Amma özü üçün də itkilər minimum ensin. Həm də bunun axı iqtisadi tərəfi var. Dünən yəqin ki, izlədiniz, dövlət başçısı dedi ki, təkcə Türkiyə istehsalı dronlar vasitəsilə, təkcə dronlar vasitəsilə 1 milyarddan çox Ermənistana dollardan çox ziyan dəyib. Və təkcə bu da deyil. Onlar döyüş meydanında hərbi tamamilə doğrudur. Bir dənə də canlı da nə qədər bilirsiniz? Əsas məsələ canlı itkilər nə qədərdir? Vacib tezislərdən birini mən sizin efirdən səsləndirmək istəyirəm. Bu günlərki cəmiyyətimizdə cəmiyyətimiz səfərbə olunmuş cəmiyyətdir. Vətəndaş həmrəyliyi özünün pik nöqtəsindədir. Bunlar hamısı həqiqətdir. Və indiki məqamda hesab edirəm ki, çox düzgün addımlardır ki, bax Gəncədə, Qərb rayonlarında, orada biz gördük ki, Yahudi icmasının nümayəndələri, Rus icmasının nümayəndələri dünya ictimaiyyətinə müraciətlər edirlər. Və çox düzgün addımlardan biri oldu ki, bilirsiniz ki, Azərbaycanın, xüsusən Bakı şəhərində 10 minlərlə erməni yaşayır. Və 10 minlərlə ermənin adında bir qrup ermənilər ikinci Qaregenə, erməni katolikosuna, dünya ermənilərinə, Dağlı Qarabağın ermənilərinə bir müraciət qəbul ediblər. Müraciətdə açıq dilindən deyirlər ki, Dağlı Qarabağ Azərbaycan ərazisidir, o ərazilər qaytarın öz sahiblərinə, gəlin orada yaşayın, orada sizin üçün hər şərait olacaq. Necə ki, biz Azərbaycanda yaşayıb heç bir diskriminasiyadan söhbət gedə bilməz. Biz eyni hüquqlara malikik, eyni rifahı biz yaşayırıq. Biz özümüzü xoşbəxt hiss edirik bu ölkənin tərkibində, siz də bunu edin. Və mən təklif edirəm, bu təklifi mən dönən də səsləndirdim bir mühüm tədbirdə. Təklif edirdim ki, artıq ilkin addımlar var. Televiziya kanallarında Azərbaycanda yaşayan bizim vətəndaşımız olan erməni mənşəli ziyalılar dünən var idi. Bizdə gündüz bir prezident administrasiyası Milli Məclisin bir deməli tədbiri oldu. Orada da mən bunu səsləndirdim, bu ideyanı, təklifi. Yəni, qoy onlar danışsınlar. Bilirsiniz, biz danışırıq, Azərbaycanlılar danışırıq, o həmin o ermənilər var, ha? Onlar Azərbaycan vətəndaşlarıdır. Bəli. Qoy onlar danışsınlar, qoy onlar, dünyanın nüfuzlu kütləvi informasiya vasitəsi onlarla müsahibələr alsınlar. Sizin televiziyalarınızda onlar göstərilsin, onlar sözlərini desinlər. Qoy erməni əhalisi Dağlı Qarabağın, onlar bizim vətəndaşlarımızdırlar. Qoy bilsinlər ki, dövlətin rəhbəri səviyyəsində onlara təhlükəsində təminat verilir, rifahına təminat verilir. Həm də qoy eyni etnik mənşəli insanlar öz talelərindən danışırlar ki, biz necə xoşbəxtik Azərbaycanda, necə bizə qarşı həssas münasibət, biz heç bir özümüzə münasibətdə ayrı seçkilik görmürük. Bunu onlar efirlərdən deyəndə, ermənilər deyəndə, bizim vətəndaş olan ermənilər deyəndə hesab edirəm ki, bunun daha böyük gücü olur. Və bu daha düzgün siyasətdir. Və sonda istəyirəm ki, hər ikiniz çox qısa şəkildə Azərbaycan əsgərinə nə demək istəyərdiniz? Bax, buradan fikirlərinizi bildirəsiniz. Buyurun, Sevinç xanım, sizdən başlayaq. Azərbaycan əsgərinə biz zəfər, qələbə bizimlədir, Qarabağ da bizimlədir. Allah onları qorusun, Allah Ali Baş Komandamızı qorusun, hamısının enerjisi bol olsun. Və sonda mən əsgərlərimizlə deyərdim ki, hamımız onların fəxr edirik. Onlar qəhrəmanlardırlar. Onların hər biri bugün Azərbaycan tarixində o gənc oğlanlar öz adlarını yazıblar. Və onların fəaliyyətinin nəticəsidir ki, bilirsiniz də, məişətdə də var, məişətdə də eyni zamanda tibbdə də belə bir şeylər var da. Məişətdə olduğu kimi siyasətdə də bir siyasi reanimasiya palatası olur. Məişətdə də var siyasətdə, siyasi reanimasiya palatası. Ordumuz Paşinyanı artıq reanimasiya palatasına salıb. Son günlər isə artıq həmin o siyasi reanimasiya palatasından onu artıq siyasi morqa göndərməkdədir. Və biz o anları yaşayırıq. Onu yaradan bizim əskərlərimizdir. Çox sağ olun, Emma müəllim. Təşəkkür edirəm. Hər bir kəs bizim ordumuzladır.
Hər bir kəsin ürəyi onlarla döyünür. Qoy bunu bilsinlər. Çox sağ olun, minnətdaram studiyamıza gəldiyinizə görə. Belə biz bugün cəfədə baş verən son prosesləri və diplomatik arenada müzakirəmizi Milli Məclisin deputatları Sevinç Hüseynova və Elman Nəsirovla müzakirə etdi. Ordumuzdan, Ali Başkomandandan qələbə xəbərləri gözləmək ümidi ilə özünüzə yaxşı baxın. Elman müəllim.